Bugün sizlərə ekskluziv Almaniyadan gəlmə bir qonaq. 2019-cu ildə Almaniyadan sifarişlə gəlmiş 2005-ci ilin 2.2 CDI panoraması. Maşın bildiyiniz super vəziyyətdə satılır. 1 manat belə xərci yoxdur. Motoru, korobkası çox idealdır. Korobkada vurma, gecikmə, atma, belə bir söhbətlər yoxdur uşaqlar. Gedib əlim yanında panoramaları gətirib bundan bir yerə yəni qoymayın da. Bu tamam başqa bir şeydir. Maşının adi salonuna oturanda, yəni adi qapının açılmağından hiss eləyirsən ki, necə maşındır. Keçək salon haqqında biraz məlumat verim. Yarım koja, yarım parçadır, yarım full maşındır. Bu üzlənmədir sadəcə. Maşının mebelini olsun, zavodskoy hər şeyi üstündədir. Lükuna kimi hər bir şey işləyir. Uşaqlar elektronikada 1 manat belə xərci yoxdur. İstər motor olsun, istər korobka. Almaniyadan gəlmə 325 min kilometraj üstündədir. Bu da zavodskoy probeqidir. İstəyirsiniz motorxana ilə də sizi tanış edeyim. Motorxana bildiyiniz çiçək kimidir uşaqlar. Motor saat kimi işləyir. Baxın öz gözünüzlə görün. Uşaqlar saat kimi işləyir. Yəni motora heç bir problem demək olmaz. Baxın da yəni baxa bilmək üçün hər bir şey idealdır. Uşaqlar qiymətinə gəldikdə bu maşın 18.500 AZN təklif olunur. Real fikri ciddi olanlar profildəki nömrə ilə əlaqə yaratsın. Belə maşın ələ düşən deyil. Haranı axtarsız axtarın. 1 manat xərci yoxdur. Sizə hazır maşın verirəm. Buyurun.